Salam uşaqlar. Bugünkü dərsimiz olacaq Talıbovdan sürət məsələlərindən. Sadəcə tənlik qurmaqla həll eləyəcək bu sürət məsələləri digərlərindən bir az fərqlidir. Baxaq 34-cü məsələyə uşaqlar. Dairə əlarındakı məsafə 150 150 km olan iki qəsəbədən eyni zamanda qarşı-qarşı iki velosipedçi yola düşdü. Mən birinci, uşaqlar, qarşı-qarşı hərəkətin şəkilini çəkdim. Bilirsiniz ki, biz sürət məsələlərini şəkillə işləyirik, düzdür? Mən qarşı-qarşıya çəkdim. Mənim 2 veləsveçim var və bunlar qarşı-qarşıya hərəkət edir. Bu mənim birinci veləsveçim olsun, bu da mənim ikinci veləsveçim olsun uşaqlar. Deməli, 2 qəsəbədən eyni zamanda qarşı-qarşıya düşürdüz. Bu mənim birinci qəsəbəmdir, bu da mənim ikinci qəsəbəmdir. Mənə deyir, qəsəblərin arasındakı məsafə 150 kilometrdir. Yazıram. Sonra Onlar eyni zamanda hərəkət ediblər deyir uşaqlar. Eyni zamanda dediyi üçün hər ikisinin sahadına eyni yazacağıq. Mənə deyir ki, onlar 5 saatdan sonra görüşdülər. Hər ikisinin zamanına neçə yazacağıq? 5. Deyil velosipedlərdən birinin sürəti digərindən 4 kilometr saat çoxdur mən bir fərq yoxdur ikincinin ya birinciyin onu demir. Mən deyir birinci digərindən 4 km çox. Mən birinin sürətini bilmirəm ki, uşaqlar x yazaram. O biri 4 km çox dediyi üçün nə yazacağam? x + 4. İndi keçirəm uşaqlar həll etməyə. x mənim sürətim, 5 sə mənim zamanım. Yolumu tapmaq üçün sürəti zamana vurmalıyı ilə 5x vuracam. Nəticə eləyəcək? 5x. İkincinincin getdiyi yolu baxıb tapaq. Getdiyi sürət x+4 zaman 5. Yolu tapmaq üçün uşaqlar x+4 bunu bir qıraqda sizin üçün izah edib. Olacaq x+4 vur 5. Düzdür? Mən buna vurmanın paylama qanununu tətbiq edib yazacağam. Necə? 5-i vuracağam x-ə. 5x + 5-i vuracağam 4-ə. Nəticə eləyəcək? 20. Yəni bu açılışı biz bura yazacağıq. Necə? 5x-ə vuracağam uşaqlar birinci 5x üstəcələk 5i 4ə vuracam nəticə eləyəcək 20 keçək tənliğimizi qurmağa ümumi uzunluğum 150 km deyil yazıram 5x üstəcələk 5x üstəcələk 20 bərabərdir 150 nəticə xim var uşaqlar 10x mən 20-ni toplaya bilmərəm çünki yanında x yoxdur 10x bərabərdir 150-dən 20-sini çıxsa 130 x də bərabərdir. 130-u 10-a bölsəm neçə eləcə uşaqla oynayırıq? Gətirib qoyuram 13-ü x-lərimin üstünə. Deməli, birinci velosipedçinin sürəti neçədir uşaqlar? 13. İkinci velosipedçinin sürəti 13 + 4. Neçə eləyəcək? 17. Başqa bir misala baxaq. Nə deyir məsələ bizdə? 35-ci suala baxaq. Arlarındakı məsafə 450 km/saat olan iki gən, məntəqədən eyni zamanda yenə iki qatar yola düşür. Qatarlar 3 saatdan sonra görüşürlər. Onlardan birinin sürəti digərindən 8 km/saat azdır. Hər qatarın sürətini tap. Yenə uşaqlar fikir verin. Eyni zamanda qarşı-qarşıya gedir. Onun üçün yenə qarşı-qarşıya sürətini şəklini çəkirəm. Bu mənim qarşı-qarşıya sürətim. Bu mənim 1-ci qatarım, bu da mənim 2-ci qatarım. Hər qatar müəyyən bir sürətlə hərəkət eləyir də, düzdür? Mənə deyir ki, bunlar arasındakı məsafə, qatarlar arasındakı məsafə 450 kilometrdir. Bağışlayın, məntəqələr arası məsafə 450 kilometrdir. Eyni zamanda hərəkət eləyiblər. Mən nə deyədim uşaqlar? Məsələlərdə eyni zamanda sözü varsa, deməli hər ikisinin zamanına mən eyni saat deyəcəyəm. 3 saat deyir. Hər ikisi oldu olub, eyni zamanda dediyi üçün hər ikisinə 3 saat yazdım. Qatarların birinin sürəti digərindən 8 km/saat azdır. Birini bilmirəm. Nə yazıram uşaqlar? X. Digərdi yer 8 azdır. X - 8. Keçirəm tənliyimi. Sürəti x, zaman 3. Məsafəni necə tapıram? 3-ü vururam x-ə eləyir. 3x. Digərinə baxıram uşaqlar. 3-ü x-ə vuracağıq. Biz də 3-ü 8-ə vuracağıq. 3-ü x-ə vursaq 3x - 3-ü 8-ə vursam, vursam neçə eləyər uşaqlar? 24. Tənliyimizi həll edək. 3x 3x 6x - 24 = 450. 6x = 450-nin üstünə 24 gəlsin uşaqlar eləyəcək. 470. 4 x də bərabərdir 470-i böləcəyəm 6-ya. 7 dəfə düşər 42 54-ü də 6-ya bölsəm neçə eləcə uşaqlar? 9. Deməli, x-i neçə tapdım? 79. Deməli, mənim birinci qatarımın sürəti neçədir? 79. İkinci qatarın sürətini tapmaq üçün 79-dan 8-i çıxacağam. Neçə eləyəcək? 70 1. Yəni bu tipli məsələlərdə uşaqlar sürətlər verilmsə, desə 1-i biri o birindən 5 metr çox, 5 dəfə çox deyə fərqi yoxdur. Bu tip sürət məsələlərini biz tənliklə həll edəcəyik. Digərinə keçək. Məsələmizi oxuyaq birinci. 36-cı məsələ. Aralarındakı məsafə 600 km-dir. İki şəhərdən eyni vaxtda qarşı-qarşıya miniç və yük maşını hərəkət düşür. 3 saatdan sonra görüşürlər. Miniç maşının sürəti yük maşının sürətindən 40 km/saat çoxdur. Görüşənə qədər hər biri neçə kilometr yol gedir? Gəlin baxaq. Yenə qarşı-qarşıya deyir. Şəklimizi çəkirik. Aha. Bu olsun. Deməli bizə verilib uşaqlar, bir miniç maşını, bir də yük maşını. Burda miniç maşınım olsun, burada da yük maşını. Arılarındakı məsafə, qəsəblər arası məsafə 600 kilometrdir. Eyni zamanda 3 saatdan sonra görüşürlər. Yenə deyirəm uşaqlar, eyni zamanda sözü varsa hər ikisinin zamanına 3 yazıram. Miniç maşınının sürəti yük maşınının sürətindən 40 kilometr saat çox olarsa deyir. Miniyin sürəti üçün sürətindən 40 kilometr saat çoxdur. Deməli, yükü bilmirəm axı, x yazacağam. Miniç ondan 40 çoxdur x + 40. Məndən axırda nə istəyir uşaqlar? Görüşənə kimi hər biri neçə kilometr yol gedir? Hər birinin ayrı-ayrılıqda getdiyi yol soruş. Yenə uşaqlar, nə keçəcəyəm? Tənliyə. Vurmanı paylama qanununu tətbiq edirəm. 3x-ə vururam. 3x + 3-ü 4-ə vururam. Neçə eləyir? 120. Keçirəm bura. 3x-ə vursam neçə eləyəcək? 3x. Tənliyimizə keçsək 3x, 3x 3x 6x +120 bərabərdir nəcə? 600. -ə. Çünki ikisinin getdiyi yol, biri 3x + 120 gedib, biri 3x gedib. Cəmi nəcis kilometrdir? 600 kilometrdir. 6x = 600 - 120-sini çıxsaq, eləyər 480. x də bərabərdir nəcə? Eləyər 480-i 6-ya bölürük, uşaqlar. 80. Deməli, mənim birinci miniç maşınımın sürəti x-dir. X e, olacaq neçə? 120 km/saat. Onda üç maşınının sürətinin neçə olacaq uşaqlar? X-i neçə tapmışıq? 80. Yazacağıq 80. İndi mənə deyir ki, hər birinin ayrı-ayrılıqda getdiyi yolda. Mən üç maşınının sürəti neçə idi? 120. Neçə saat yolda olub? 3 saat yolda. 120-ni bura deyim 3-ə. Neçə eləyəcək? 360 km. Bu mənim Miniç maşınımdı. Miniç maşınımın nə idi yolu? Miniç maşınımın yolu. İndi keçək yük maşınının yolunu tapaq. Sürəti neçə tapdı uşaqlar? 80 km/saat. Neçə saat yolda olub? 3 saat. 80-i 3-ə vuracağıq. İciləc 240 km. Bu da olacaq mənim yük maşınımın getdiyi yol, düzdür? İndi 360-lı 240-ı toplayıram, 600 kilometr verəcək də mənə düzdür. Mənim də ümumi məsafəm neçə idi uşaqlar? 600 kilometr idi. Gəlin keçək başqa bir tənlikli məsələyə baxaq. Bu sürət məsələləri uşaqlar çox maraqlıdır. Yolunu biləndən sonra da çox asandır demək olar. Gəlin baxaq uşaqlar, 38-ci məsələyə baxaq. Bir məntəqədən eyni istiqamətlik ola düşən miniş maşınının sürəti üç maşınının sürətindən 2 dəfə çoxdur. 4 saatdan sonra onlar arasındakı məsafə 240 km olarsa, hər birinin sürətini tapın. Deməli, bu zaman eyni istiqamətdə yola düşüb miniç maşını və yük maşını eyni istiqamətə çəkir uşaqlar. Bu miniç maşınımdır yola düşüb. Bu da yük maşınımdır. Eyni istiqamətə düşdüyü üçün eyni istiqamətə çəkdi. Deyir ki, miniç maşınının sürəti ük maşının sürətini 2 dəfə çoxdur. Miniyin sürəti yükdən 2 dəfə çoxdur. Yükə 2x qoysaq, miniyə neçəyə 2x qoyacağıq? 2x. 4 saat sonra onlar arasındakı məsafə 240 km oldu. Eyni zamanda hərəkət eləyiblər, düzdür uşaqlar, hər ikisinə 4 yazdım. Aradakı məsafə 240 km oldu. Mən birinci birinciyin getdiyi yolu tapsam, 2x-i 4-ə vuracağam. Neçə x eləyəcə uşaqlar? 8x. İkincinin getdiyi yol nə qədər eləyəcə uşaqlar? 4x. Biz bilirik ki, eyni istiqamətdə hərəkətdə, aradakı məsafəni tapmaq üçün məsafələri çıxıram da, düzdür? Yadınızda saxlayırsınız. Qarşı-qarşıya və əks istiqamətdə hərəkətdə. Qatarlar arası məsafəni istəsə həmişə topluyuruq, amma eyni istiqamətdə çıxıram. 1-ci gecikdiyol nə qədərdi? 8x. 2-ci gecikdiyol nə qədərdi? 4x. Ara məsafə 240 deyil, 8x-dən 4x-i çıxacağam, bərabər eləyəcəm neçəyə? 200. 4x = 240 onda xim nəyə bərabər oldu? 60. Deməli mən x-i nə ça tapdım uşaqlar? 60. İndi məndən hər birinin sürətini istəyir, düzdür? X-ə 60 tapsın. Demə birinci sürəti 60 m/s-dır. 2 içində 60-a vursam neçə eləcə uşaqlar? 120 kilometr saat. Deməli, ikinciyin də sürəti. Yəni minic maşının sürəti 120 kilometr saat, yük maşının sürəti isə nədir? 60 kilometr saat. Niyə çıxdı uşaqlar? Onu sizə bir daha ə, aydınlaşdıraq çi. Maşınlar ə, eyni istiqamətdə hərəkət eləyir, düzdür? Aradakı məsafə buradır. Yəni birinciyin getdiyindən ikinciyin getdiyini çıxıb mən onların arasında qalan məsafəni taparam. Amma qarşı-qarşıya məsafədə niyə topluyuq? Fikir verin uşaqlar. Biri, məsələn, 30 getsə, biri 40 getsə, aradakı məsafələr nə qədər olacaq? 70. Şəhər arası məsafə nə qədər olacaq? 70. Burada biri 80 gedib, biri 50 kilometr gedib. Aradakı məsafə nə qədər olacaq? 30. Ona görə çıxırıq. Baxın, mən 50 ilə 30-u toplamaəliyəm axı bu 80-ni tapım. Onun üçün eyni istiqamətdə ara məsafə istəyəndə həmişə çıxırıq. H, təbə qarşı-qarşıdəd istə uşaqlar. Şəhərlər arası məsafə istəyir. Nəmişə ne nə, niyət edir? Toplayacaq. Yaxşı. Sonra bu qədər uşaqlar, bu tipli məsələlər Namazovda da səhifə 146-da onluq kəsrlər bölməsində buna aid testlər var. İstəyirsiniz gəlin ona da baxaq. Baxaq səhifə 146-ya uşaqlar. Nə deyir bizə? Deyir ki, 28-ci məsələyə baxaq. Aralarındakı məsafə 141 kilometr olan iki məntiqədən eyni zamanda qarşı-qarşıya piyada və mətəsketçi yola düşdü. Gəlin piyadanı qarşı-qarşıya deyir. Bu mən piyadam. Bu da mənim mətəsketçim. Qarşı-qarşıya yola çıxaraq. Aha. Çəkək şəklini. Sonra aralarındakı məsafə nə qədərdir, uşaqlar? Məntiqələrin 141 kilometr Çünki bir məntiqəm burdadır, bir məntiqəm də burdadır. Buralardan çıxıb da ara məsafəni yazacaq. 141 çıxmalıdır. Motosikletçilərin sürəti piyadan sürətindən 9 dəfə çoxdur. Motosikletçinin sürəti piyadan sürətindən 9 dəfə çoxdur. Deməli piyada x-dir, motosikletçi 9x-dir. Çünki 9 dəfə çox deyir. Eyni zamanda və 3 saat sonra bunlar görüşüblər. Və görüşəndə uşaqlar, motosikletçi ilə piyadanın arasında qalan məsafə 15 km oldu. Elə bir biri qəsəbədən gəldi, burada dayandı, maşını. Biri də burada dayandı. Aralarında məsafə qalıb da, düzdür. Bir var, maşınlar cəsin qabaq-qabağa dayansın uşaqlar, belə. Bir maşın cəsin burun-buruna dayansınlar da burada arada məsafə olmasın. Bir də var, qarşı-qarşı iki maşın hərəkət eləsin. Onların arası nööməyyən bir məsafə qalsın. İndi biz indiyə qədər elədiyimiz 3-4 məsələ elədik. Orda ara məsafə yox idi. Maşınlar bu, belə durmuşdu. Amma indi mənə deyir ki, arada məsafə var. Yəni iki maşın qabaq-qabağa durub qarşı-qarşı. Aralarında məsafə var. Ona görə bura yazdım 15 metr. Piyada və mütəxəllisin sürətini istəyir uşaqlar bizdən. Gəlin baxaq. 1-ci. Getdiyi yolu tapaq piyadanın. X-i vuraq dem 3-ə. Nəçi eləyəcək? 3x Keçək. 2-ci motosikletçinin sürətdə e, getdiyi yolu tapsam, 9x3-ə vuracağam. Neçə eləyəcək? 27x. Təllimi qursaq, 3x27x neçə x edir uşaqlar? 30x. Üstəcələk 15 = 141. Bu üçünün cəmi mənə ümumi məsafəni verir. Ona görə 3-cü də toplasam, yəni piyadanın getdiyi yol, matasikletçinin getdiyi yol və onlar arasındakı qalan məsafə mənə qəsəblər arasındakı məsafəni verir. Ona görə 141-ə bərabərdir. Burdan 30x-i tapsam, uşaqlar, 141-dən neçəsini çıxmalıyəm? 15-ni. 6 2. Neçə edir? 126. Burdan da x-i tapsam, 126-nı neçə bölməliyəm, uşaqlar? 30-a. Düşər 4 dəfə. 120 6 630-a bölünür, bölünmür. Virgül qoyub 0 qoyuram. Yazıram 6-nın yanına. 60 30-a bölsə nə istəyir? 2 dəfə. Deməli x-i nəçə tapdım? 4.2. Gətirək qoyaq yerinə. Burada da yazsam 4.2. Deməli piyadanın sürəti nə qədərdi uşaqlar? 4.2 km/saat. Mən motosikletçinin sürətini tapmaq üçün 4.2-ni nəyə vuracağam? 9-a. Çünki bu arada nə əməli var uşaqlar? Vurma. 4.2-ni də 9-a vursam 8 36 37-ni düzdür. Vergüldən sonra bir ədədim olduğu üçün bir də nə sayib vergünü qoyuram. 37 km/saat. Deməli mənim matosikletçimin də sürəti nə olacaq uşaqlar? 37.8 km/saat. Baxaq uşaqlar, 29-cu məsələyə. O da yenə tənlik qurmaqla məsələ həllidir. Əslində bu tip məsələləri uşaqlar ə, tam hissə modeli ilə də həll edə bilərlər. Bir dərsdə də həmin bu məsələləri sizə tam hissə modeli ilə həll etmək yolunu öyrədərəm. Velosipedçinin sürəti piyadan sürətindən 2.5 dəfə çoxdur. Bir məntiqədən eyni zamanda eyni istiqamətdə yolə düşür. Yenə eyni istiqamətdə yolə düşür. Uşaqlar, biri deməli velosipedçidir, biri də piyadadır. Hər ikisi eyni istiqamətdə qona düşüb deyir, eyni istiqamətdə çək. Mənə deyir, velosipedçinin sürəti piyadan sürətindən 2.5 dəfə çoxdur. Velosipedçinin sürəti piyadadan çoxdur, düzdür? Piyadaya x qoyuram, velosipedçiyə 2.5x. Niyə? 2.5 dəfə çoxdur deyir. Vahi çox desəydi uşaqlar, +2.5 yazacaydım. Onlara biraz diqqət eləyə. Eyni zamanda hərəkət eləyiblər uşaqlar. E, deməli Düşən belə spitli piyada arasındakı məsafə 1.5 saatdan sonra 10.8 şam metr oldu. 1.5 Deməli bu deyir neçə? 1.5. 1.5 saatdan sonra bu ikisinin arasındakı məsafə nə qədər olub? 10.8 kilometr. Biz də deyirəm, bayaq da izah etdim uşaqlar. Eyni istiqamətdə hərəkət edəndə maşınlar arasındakı məsafə budur. Yəni biri öndədir, biri onun arxasındadır. Ara məsafəni ona görə biz bura yazırıq. İndi uşaqlar hər ikisinin sürətini istəyir, düzdür? Birinci biz velosipedin getdiyi yolu tapaq. Necə taparam velosipedin getdiyi yolu? Sürətini zamana vurmaqla, düzdür? 2.5-i vuraram 1.5-ə. Vursaq 5 125, üstünə də gələrik 25. 375 eləyir də. Düzdür uşaqlar, vergüllə nəzər salsam, 2 dənə 1 2. 3 də 175. 3 də 175 kilometr birinci nəyini? Yol gedib. İndi ikinci, x-i vuracağam 1.5-ə. Neçə eləyəcə? 1.5x. Bəyərməsini dedim uşaqlar. Ağar. Eyni istiqamətdir. Ara məsafə verib, düzdür? Hər ikisinin məsafəsini nə edəcəm uşaqlar? Çıxacağam mən a protix ko. Ha. Deməli, 3.75-dən neçəsini çıxacağam? 1.5-ini eliyəcək. 2.25x. Bunu nəyə bərabər eliyəcəm? Ara məsafəsinə. 10.8-ə. İndi ə, məndən bir dəqiqə baxın uşaqlar, nə istəyirdi? Hə, hər birinin sürətini istirdi, düzdür? Mən birinci x-i tapmalıyam. Bunun üçün x-i tapanda 10.8-i böləcəm. 202.25-ə vergüldən azad eləməliyəm uşaqlar. Burda vergüldən sonra 2 ədəd var. Ona görə burda da 2 ədəd eləməliyəm. Düzdür? Sıfırımı qoydum. İndi mənim misalim necə oldu uşaqlar? 1080-i böləcəm 225-ə. Bunun üçün mən 1080-in üstündə 225-i axtarsam 4 dəfə düşər uşaqlar, 5 dəfə çox olar. 4 dəfə 5 20, 0 yazıram. 2 yadda 810 4 dəfə için 8 1 də yadda 9. Düzdür? Neçə ilə yedi? 180. 180 bölünmədiyinə görə vergül qoy. 0 yazıram bura. 1800-ü 225-ə bölsə uşaqlar? 8 dəfə düşər. 0 4 yadda 16 üstünə 4 20 8 2 16 17 18. Deməli xisini isə tapdı uşaqlar? 4.8 yazıram burax 4.8 4.8. Deməli, birinci piyadan getdi. Birinci piyadan sürəti necədir uşaqlar? 4.8 km/saat. X-i həmişə tapandan sonra uşaqlar, gətcirin yerinə qoy. İkinci piyadan sürətini tapmaq üçün 4.8-i neçiyə vuracağıq uşaqlar? 2.5-ə. 0 4 yadda. 20 24 2-ni 8-ə. 16 8 9. Toplasaq 0 0 11 12 Deməli, ikinci fiyadandan da sürət neçədir? 12 kilometr/saat.